Bu cinayetin 4 böyük xətti var. O böyük xətlərdən birincisi, ən vacib olan ilkinin bu cinayeti törətməsinə dair ortada heç bir mötəbər dəlil sübutu yoxdur. Bunu istintaq üzrə təsdiq edir və istinin ilkinin özündən ən böyük orada sübut üçün götürürlər ilkinin özündən işkəncə altında almış ifadələri. Hansı ki 10 yanvarda istintaqa o 6 sənə tutulub, 10 yanvarda 9-dan keçən gecə işkəncə altında hansı ki özlərinə lazım olan ifadəni alıblar, onu əsas göstərirlər. Və bu, həmin o ifadələr də işin faktikallarının üstə düşmür. Yəni, işin faktikalları dediyimiz ekspertin verdiyi rəylərlə üstə düşmür. Bunun özü onu göstərir ki, bu ifadələr ilkindən zorla işkəncə altında alınan ifadələr. Bu, onu göstərir. Yəni, bunun özü də alt üst olur. İkinci bir xəttə dediyim kimi, bayaq danışdıq, bu cinayətin asılmasında əsas vacib şahidlər var ki, onlar dindirilmir. Yəni bu cinayət başqası tərəfindən törədildiyinin şahidlər vasitəsilə daha rahat açmaq olar, bu araşdırılmır. Üçüncü isə bu cinayəti başqası tərəfindən törədilib və bilərəkdən ilkin üzərinə atılması, bu böyük bir başqa xətti, böyük bir məsələdir. Bizim üçün bunların içində ən vacib olan, bizim üçün lazım olan bu cinayət, nə ilkin bu cinayəti törətməyib, nə də ilkinin bu cinayəti törətməsinə dair ortada heç bir mötəbər dəlil sübut yoxdur. Bizim tələbimiz odur ki, ilkin bununla bağlı azadlığa buraxılmalıdır. Baxın, demək 6 yanvarla bağlı məsələni yaxınlardan tarihlə qeyd elədi. Qızın öz nəriminin bu yaxınların hansı kanallarda canlı yayımı getdi, biz də onu izlədik. Orada atasının özü də ifadə edir ki, nərimin ilkin 6 yanvardan tutulub və buraxılıb 3 gün 6 yanvardan tutulub. Orada elə o şüzdə baxsaz o verilişə, orada çox şey aydın olur. Bu məsələ qızın nənəsi orada deyir ki, mən ilkin nərimin tapılmamışdan öncə mən saçım başım yoldum, prezident aparatına getdim, prokuroruğa getdim, bir çox yerə getdim, məni qəbul eləmirdilər. Axır ki, bir zorun özümü qəbul etdirdim və orada prezident aparatına girdim və oradan məlumatı dərdimi dedim və oradan düyməni basdılar, 3 gün müddətinə dedilər ki, nərimin tapılmalıdır. Və mən evə gəldim və evə gəlib işə çıxandan sonra 2 gündən sonra nərimin tapıldı. Necə tapıldı? O sualın özü də orada. Ona diqqətlə qulaq asaz, onun özü də çox şey açmağa imkan verir ki, elə doğrudan da Şərifin polis rəisinin gəlib qızın atasından kənddə də belə özləri deymiş kənd camiatına yaymağı ki, qızınızı nəyindən görsəz, tanıyarsınız. Bunların hamısı, bunların zəncir kimi birbirinə bağlı olan məsələlərdir. Biz ilkinin yaxınları olaraq Azərbaycan Respublikası Baş Prokurorluq yanında ağır cinayətlərə dair istintaq idarəsinin apardığı Nərimin Quliyev qətlinin istintaqından çox narazıyıq. Biz düşünürük ki, bu istintaq çox qərəzli gedib, obyektiv araşdırılmayıb. Bunu düşünmək üçün bizim əlimizdə kifayət qədər əsaslar var. Mən istəyirəm bu əsasları həm ictimaiyyətdən, həm sizlə bölüşəm. Ola desin, siz də bizlə razılaşasınız. Bütün Azərbaycan xalqının gözü qarşısında hər kəs bilir ki, ilkin 6 yanvar 2019-cu ildə Nərminin qətlində 2020-ci ildə həbs olunmuşdu. Amma baş prokurorluq bu ilkinin həbs olunma müddətini 10 yanvar 2020-ci ildə qeyd edilir. Bu 4 gün müddəti baş prokurorluq tərəfindən gizlədilir. Qanunsuz olaraq gizlədilir. Çünki ilkin qanunsuz olaraq 4 gün Tovuz rayon polis şöbəsində saxlanmışdır. Yəqin siz də bu yaxınlarda müşahidə etmisiniz. Nərminin valideynləri də bu yaxınlarda belə bir mətbuata açıqlama verib və o mətbuata verilən açıqlamada onlar da təsdiq edirlər ki, ilkin 6-sında tutulub. 4-cü gündən də Murad yoxdur. Nəsə Nərimin ilkinin 6-sı gündə ilkinə apardılar. Nərimini görən insanı olub, o da aparılıb, saxlanılıb, polislər tərəfindən danışdırılıb, özü etiraf edib ki, bunu mən eləmişəm. İstintaqa o ayın 10-dan başlanılıb. İlkin saxlanılıbdır. İlkin saxlanılıbdır 3 gün. Çünki deyiblər, buraxmam. Hər bir şəxs cinayəti etməməsindən asılı olmayaraq, tutulduğu zaman onun bütün hüquqları ona izah olunmalıdır. Ona izah olunmalıdır, sənin vəkil tutmaq hüququn var, sənin özünü müdafiə etmək hüququn var, sənin yaxınlarına məlumat vermək hüququn var və bu hüquqlar ona tanınmalıdır. Amma təəssüflər olsun ki, bunların heç bir ilkinin həbs olunan müddətdə heç bir hüququ tanınmayıb. Nə onun özü tərəfindən, ailəsi tərəfindən vəkil tutma üçün şərait yaradılıb, nə onun hüquqları ona izah olunmayıb. Bəli, polis şöbəsi tərəfindən tutulmuş vəkil iştirak edib, yəni adı rəsmiləşdirilib ki, iştirak edilib, amma faktikalar orada heç bir iştirakından söhbət gedə bilməz. Bütün Azərbaycan şəhərlə bilir ki, polis tərəfindən tutulan vəkilin vəsvəsi nədən ibarətdir. Mən bildiyim qədər, onlar ilk növbədə
ilkinə, onun yaxınlarına məlumat verməlidirlər, onun vəkil tutma hüququnu onlara izah etməlidirlər. Əgər biz ilkin vəkil tutma imkanımız olmasaydı, ondan sonra polis tərəfindən vəkil tutula bilərdi. Amma bunların heç biri olmuyor və ilkinin özünü müdafiə etməsinin qanunla tutulan bütün tələbləri kobud şəkildə pozuldu. Bu məsələnin ikinci tərəfi. Üçüncü tərəfi. Bütün ictimaiyyət də bilir ki, bütün Azərbaycan xalqı da bilir, biz dəfələrlə bunu demişik. Yanvarın 9-undan 10-una keçən gecə Tovuz rayon polis şöbəsinin keçmiş rəisi Şirzad Əsgərov başda olmaqla bir qrup polis işçiləri ilkin evlərinə gələrək gecə saatlarında, gecə saat 4-5 radələrində Elyasından xəbəri olmadan, qanunsuz olaraq, məhkəmənin qərarı olmadan evə girmişlər və evdə heç kimə məlum olmayan qanunsuz hərəkətlər eləmişlər. Biz bunu ona görə qanunsuz hərəkət adlandırırıq ki, biz düşünürük ki, əgər o polis rəisi hər hansı bir obyektiv araşdırma məqsədi ilə ora gəlmiş olsaydı və bizə məhkəmənin qərarını göstərsəydilər Elyasinə və məhkəmənin qərarını görəndən sonra Elyasi heç bir etiraz etmək hüququ yox idi, edə bilməzdi, etməzdilər və onlara bütün şərait yaradılardı ki, gedib istədiyi axtarışı aparsınlar. Amma bunlar bunu qanuni şəkildə eləməyiblərsə, deməli bunlar qanuni məqsədlə də ora gəlməyiblər. Bu bizdə ciddi bu faktı və bizdə ciddi şübhələr yaradır. Amma baş prokuror bu faktı gizlədi. Bundan əlavə, ilk dönəmdə ilkin həbs olunduğu müddətdə kənd cəmiyyətinin arasında baş prokurorluğun bəzi əməkdaşları istintaqə aidiyyəti olan və aidiyyəti olmayan həm prokurorluğun, həm polisçinin bəzi əməkdaşları qəsdən, bilərəkdən dezinformasiya yaymaqla məşğul idilər. Onlar kənd cəmiyyətinə, hətta vəsaili şəxslərə yalan, heç bir əsası olmayan yalan informasiyaları yaymaqla məşğul olmuşlar. Nümunə. Məsələn, onlardan deyirlər ki, ilkin gecə polun altını biz çıxartmışıq, polu çıxartmışıq, onun altında çoxsaylı qana bulaşmış, bulaşmış əskilər var. İlkin qızı necə saxladığı, necə öldürdüyü, hamısının video lentə alıb, bu bizim əlimizdədir. Amma bu günlər biz cinayət işindən də tanış oluruq. Biz öncə də bilirdik, bu gün də cinayət işindən tanış olmuşuq. Və bu gedilən halların heç biri orada əksini tapmır. Deməli, bunlar qəsdən, bilərəkdən yalan danışır. Və bunun özü böyük qanun pozuntusudur. İlkinin vəkilləri, ilk dəfə ailəmiz tərəfindən tutulan ilkinin vəkilləri ilkini 23 yanvar apellyasiya məhkəməsində görmüşdü. Və həmin apellyasiya məhkəməsində ilkinə çox ağır işgəncələr verdiklərini öz gözləri ilə görmüşlər. Və ilkin də öz bədənində olan ağır xəsarət izlərini açaraq məhkəmənin qarşısında, orada iştirak edən prokurorun qarşısında, vəkillərin qarşısında və penitensial xidmətin işçiləri qarşısında açıq şəkildə göstərmişdir və nəyə görə bu ifadənin verdiyini açıq şəkildə demişdi ki, onun iradəsinə zid olaraq onlar zor tətbiq edərək, işgəncə tətbiq edərək, atasının anasını hədələyərək, anasını da hədələyərək bundan öz iradəsinə zid ifadə almışdı. Həmin vaxtı bizim vəkillərimiz vəsatət qaldırmışdı ki, bu ilkinin bədənində olan bütün xəsarət izləri hansı şəraitdə alınması müəyyən edilsin, edilməsi üçün ekspertizə təyin edilsin və bu ekspertizə video çəkişlə həyata keçirilsin. Amma bu vəsatət təmin olunmadı. Bu arzıqları biz sayırıq. Ondan əlavə, ilkinin ailəsi olaraq biz bir müddətlə ilkinlə görüşə bilmədik. İlkinin bu hüququ da tanınmadı. Ancaq hörmətli ombudsman Səbinə xanımın böyük səyi nəticəsində, kömək nəticəsində bir ildən sonra təqribən, bir ildən sonra biz ilkindən çox çətinliklə görüş ala bildik. Mərhum Nərmin Meyli 6 yanvar tapılmışdı. Ondan 2 gün, 3 gün öncə, bunu biz dəfələrlə deyirik, çünki bunun çox önəmi var. 3 gün öncə polis rəisi, o keçmiş polis rəisi Şirzad Əsgərov gələrək qızın valideynlərinə demişdi ki, qızımız əgər tapılsa, ölmüş halda, tanınmaz halda tapsa, hansı əlamətlərlə tanıyasın, üstündə hansı paltarlar var idi, düz öncədən götürmüşdülər, amma təkrarən bir də götürmüşdü və bu hadisə olmuşdu. Və bundan 2-3 gün sonra həmin əlamətlərlə meydin tapılması özü çox ciddi faktdır, çox ciddi əsas yaradır ki, polis rəisi Şirzad Əsgərovdan şübhələnəsin. Və bunu qızın valideyn, digər tərəfdən şübhəli məqamdədir, bunun qızın valideynləri
yaxınları, qohumları, kənd cəmiyyətində, küçədə, hər kəsin yanında dəfələrlə deyilir. Açıq şəkildə demişlər. Amma son zamanlar bu dediklərini gizlətməsi və belə bir şeyin olmamasının deməsi özü də şübhələri bir daha artırır. Məsələn, kənddə Əli, Vəli, hər kəs bilir ki, mənim yanımda Şərfin əmisi, Nərminin əmisi, atası, anası, axınları bu sözü deyil. Amma indi bu sözü bunlar deyir ki, biz deməmişik. Onlar öz beynində düşünür ki, aha, burada nəsə var. Düzdür, onlar öz fikirlərini tam ifadə etməkdən çəkinirlər. Çünki onlar öz üzərində ilk öncədə çox ciddi baskılar görmüşlər. Çox üzr istəyirəm burada. Elə yeri gəlmişkən deyim, o çəkilişdə görərsiniz ki, o baskı var. Çünki qızın nənəsi deyəndə ki, Şirzad Əsgərovun adını çəkərkən siz o verilişə bir dənə təkrar baxarsınız. İmkan olsa onu mən sizə göndərim, o hissəsini bu verilişin arasında yerləşdirərsiniz. Qızın atası dərhal reaksiya verir və hiss olunur, çox qorxur, əlini başına tutur, adını çəkmə onun filan şeylə. Bu təzik orada, bu şəxsin, böyük təzikləri şəxsin adını çəkmə, bu şeylər eləmə, bunu demə, bunu göstərir ki, doğrudan onların ciddi təziklər olur. 20 gün, 25 gün mənim bu nəvəm tapılmadı. Üzümü yol, saçımı yoldum. Bax, bana döş bu rəis Şirzad müəllim. Daxırı dedim ki, dəş sizdə bir haray yoxdur. Mən çıxıram Xəzərə. Getdim, çıxdım hökumətə. Xəzərə çıxdım. Orada açıqlama dilədim. Oradan da gəldim İlham Əliyevin. Məhkəmədə öz iştirak elədiniz, gördünüz orada. Vəkillərin dediyi insanı düşündürür. Çox ciddi düşündürür. Amma qızın valideynləri deyir ki, bizə maraqlı deyil. Yəni biz maraqlı deyil deyərkən, yəni mən qəbul eləmirəm bu şeyləri. Necə qəbul eləmirəm? Vəkil ekspert rəyini göstərir ki, ekspert rəyində belə bir rəy verilib. Sən bunu necə düşünə bilərsən ki, belə bir şey yoxdur? Qız üç gün qabaq ekspert rəyinin özü, zalim verilişində bunu deymişlər. Ekspert rəyində deyir ki, qız üç gün qabaq başına dəymiş zərbələr nəticəsində ölübdür. Bax, yaxşı ilkin ifadəsində deyir ki, ilkin də almış, zorla almış ifadədə deyir ki, həmin hər gün öldürülüb. Bu üstə düşmür axı. Bunu bir insanı maraqlandırmır, bu valideyn maraqlana bilmir ki, bu belə bir şey necə olur, necə ola bilər, bunu araşdırmır bunu. Dünən məhkəmədə vəkilləri deyir ki, iddia edirlər ki, Nərmin güya çürümüş basırılıb. Nərmin çürümüş basırılmayıbdır. Nərmin ay, fevral, yanvar ayının 3-mü, 4-mü ölüb, bizi oxardan deyilənə görə. 3-ü, 4-ü ölünüb. Yanvarın 6-sında da yandırılıbdır. Demək, burada görsənir ki, tək bu deyil, bir neçə məsələlər var. Məsələn, orada sual verdi qız ona ki, qızın sizin jurnalistə sağ olsun, həqiqətən də görsənən odur ki, jurnalist, o da bir insan kimi bu məsələni əvvəldən izləyib. O, bir yadda düşürsə o vaxtı qızın anası deyirdi ki, qız qapılarından qaçıbdır, qonşular görüb, anası görüb. Belə bir şey yaymışdı ki, qonşular görüb, əlinə tutub, kömək eləyiblə gətirib, evə gizlədiblər təzinə bilər. Orada indi deyir, bugünlə söz deməmişəm. Bax, maraqlı bir şey var. Əgər bunu demişsən, bunu fakt sən demişsən, efirə də var, sənin video yazılarım var. Ya bir şəhər dedən ki, mən bunu demişəm, mənə yalan deyiblər, filan kəs deyib. O filan kəs kimdir axı? Nə maraqı var bu yalan danışsın? Kimlər sənə, bu maraqlı olan kimlər ki, sənə bu yalan danışmağa vaad edir? Ya sənə kimsə deyibdir, ya da özündən çıxartmışsan. Özündən çıxartmışsan, niyə özündən çıxartmışsan bunu qəsdən? Bax, eydan olsun, yansın. Öz yoldaşımın sinif yoldaşı olubdur. Öz atası yoldaşıma müəllim olub, dərs keçirdi. Biz heç inanmırıq, Allah haqqı, şokdayıq ki, elə bir ailədən elə bir uşaq çıxarmı. Yoldaşımla bərabər öyün qabağında oturub söhbət edirdilər saatlarla, dəqiqələrlə. Ondan sonra onun əmsi oğulları Murad Maya gəlib təsəlli verib, hələ yeganə pul da çıxartıb verdi, qızım yanan günüsün. Bunlar ailə bilirmiş. Hələ mənim qızım oradan qaçanda eşidib qonşular da. Qonşular da vermədi. Nə vaxt qaçıb oldu? Bilmirəm. Şirzad müəllim bütün hər yerdə yalvardı. Ölü yerində, toyda. Tutulandan sonra bir dəfə. Hə, qaçıbdı. Qaçıbdı, anası da bilirdi, bacıları da bilirdi. Nə tərsən, nə evə çıxırsan, bombalan boş evə. Bilmirsən ki, oğlun nəyə çıxır orada. Pampeş alır çıxır, demirsən ki, oğlum bu pampeşi nəyə alırsan? Evdə çağamız yox, köpəmiz yox. Nəyə alırsan? Onda nənənin bu 40 gün keçir gün içində bir dəfə qaçıb oyur. Hə, evdən qaçanda qonşular görür. Hə, tutublar. Qızın valideynlərinin orada bir neçə ifadələri var ki, öncə dedikləri ifadə ilə tamam fərqli ifadələrdir. Ataların bir sözü var, deyir, yalançının yaddaşı olmasın. Orada bir məsələ var. Öncəki ifadələrində, video çəkişlərdə Şərif qızın anası demişdi ki, ilkin dəfələrlə, saatlarla oturub yoldaşımla nərmini müzakirə ediblər, yoldaşıma təsəlli veriblər,
Bu barədə söhbət aparıblar. Yaxşı olar, nə bilim, anası kömək, anası bizə nə bilim əsil gətirir, müəyyən şeylər gətirir. Amma bu yaxındakı çıxışda ilk Şərif ilkinə sual ünvanı ki, Aykin sən mənim sinif yoldaşım idin axı. Bircə dəfə maraqlanmadı mı məndən? Deməli, əvvəlcə dediyinlə bu gün dediyi arasında kəskin fərq var və yalan danışdığı aydın şəkildə göstərir. Gündə evlərinin yanından keçmişəm, İlkin bəlkə məni neçə dəfə görüb. Bir dəfə, iki dəfə. Bir dəfə İlkin maraqlandı mı ki, ay Şərif sənin, yəni özünü düzgün idarə edən sinif yoldaşıyıq da 11 il bir sinifdə oxumuşuq. Dedim ki, ay Şərif, uşağın nə tərdi? Niyə mənim başqa sinif yoldaşlarım var? Digər tərəfdən, qızın anası öncədəki videolarda, 5-6 ay bundan öncə bu hadisələr təzə baş verəndə deyirdi ki, Nərmi bir neçə dəfə İlkin əlindən qaçıb, onu qonşular görüb, onu tutublar, qızın İlkin anası tutub qolundan gətirib təzədən bir də evə salıb, bu haqda bizə məlumat veriblər. Bu günlər o sual verir xanım ki, jurnalist ki, bəs belə bir söz demişsiniz, bəs bu kim tərəfindən deyilmişdi, necə deyilmişdi, mən belə bir söz deməmişim. Deməli, yazılıb burada ki, siz özünüz deyirdiniz ki, uşaq qaçanda qonşuların köməyi ilə tutub evə salıblar. Kim deyib onu sizə? Bizə mi? Hə. Biz deməmişik. Mən deməmişik. Bizim atası Şərif. Vaxtı ilə Zaurun verilişində bunu biz çıxartmışdıq. Zaurunla sualım var, yəni ki, siz üzr istəyirəm, qızınızı nəyindən tanımışsınız? Yəni, tanınması halda olunub yandırılmışdı bu şəkildə. O da deyib ki, mən kurqasından, qırmızı kurqasından həmən ayaqqabı idi, həmən kurqa idi, bir də qabaq iki dişi yox idi. Bu şəkildə tanıdığını efirdə deyir. Telefon canlı bağlantısı vaxt, 8 yanvar faktında bunu deyir. Aradan 1-2 ay keçəndən sonra, fevral ayının 21-21-də olub səhvlərinəmsə, News 24 saat kanalında çıxış verərkən, orada onları qan analizisini çağırdıqlarını deyir. Deyir ki, bəs səhvli ola bilər, ona görə bizi qan analizisi çağırdılar. Və orada tərzən kimlər sonrası öyrədir və deyir ki, mən qızımı yüzündən tanımışam. Burada da bir ziyyət yaranır ki, Şərif niyə yalan danışır? Kimlər ona məcbur edir ki, yalan danışmağa? Əgər doğrudan da mən biz aldığımız məlumata görə kətdə, Şərif heç həmin axşam qızının meyinə yaxınlaşmıyor. Dəfələrlə deyiblər, yaxınlaşmıyor. Bizim məlumatımız belə almışıq. Və o şəkillər də biz sinifdəkilə artıq tanış olmuşuq. Onu göstərir ki, tanınmaz halda olur burada. Şəkildə tanınmaq olmur onun hadisə yerində. Yaxşı, bu niyə yalan danışır ki? Nəyə görə yalan? Əvvəl düz danışır, bəli. Əvvəl düz deyib ki, mən onun kurqasından, ayaqqabısından bu cür tanımışam. Amma sonradan 21 fevralda nəyə görə deyir ki, mən onun üzündən tanımışam? Yəni, bu kimi şeylərin danışmağı, belə yalan danışmaqları. Burada onların hansı maraqlarını güddüyü sual ortaya çıxır. Əgər doğrudan da həqiqətən də əsl qatilin tapılmağı istəyirsə, biz ona görə deyirik ki, sən məhkəmədə çıxanı da ünvanladıq. Əsl qatilin tapılmağını istəyirsən, yoxsa ilkin tutulmağını istəyirsən. Bu çox ciddi sual. Çünki orada da siz özü də məhkəmədə iştirak elədiniz də. Gördünüz, məhkəmədə iştirakında gördünüz orada, onun yanaşmasını gördünüz. Orada vəkil ona sual verir ki, siz, vəkil o valideynlərə sual verir. Siz əsl qatilin tapılmasını istəyirsinizmi? Atası deyir, bəli, tapılmağını istəyirəm. Amma bibisinin anaması qoymur danışmağa. Biz deyə dövlətimizə inanırıq, dövlətimiz belə qərar çıxardı. Vəkil sual verir ki, istintaq gedə-gedə dövlət bunu sizə deyəməz ki, axı, ilkin cinayətkar qatildir. Axı, istintaq gedir. Bunu sizə kimlər deyibsə, yalan danışıb. İstəyirsiniz, oturun sizə sübut eləyə bilər işin prosesi ilə bağlı. Yenə görürsünüz ki, maraqlı deyirlər, ısrarla deyirlər ki, yox, bizə belə deyir. Hətta düşünürlər ki, sanki elə bil, biz də dövlətin nümayəndəsi, biz də dövlətin insanları, biz dövlətimizə də biz də güvənirik. Amma çox təəssüflər olsun ki, dövlətdə bəzi məmurların atdığı səfat bunlar bizim kimi insanları, sadə insanları dövlətdə qarşı qaldırmaq niyyətindədirlər. Biz onu yaxşı başa düşürük. Amma mən burada qızın valideynlərinə deyirəm ki, biz indiyə qədər sizdən çalışmışıq, biz sizdən ünsiyyət qurmağa çalışmışıq ki, məsələlər izni aslarını görəsiniz. Amma mən keçən məhkəmədə gördüm ki, vəkilin çıxışından şəxsən orada gördüm ki, vəkillərin dedikləri şeylər sizi maraqlandırmır. Hansı ki maraqlandırmalıdır, insanı normal insanı maraqlandırmalıdır ki, necə ola bilər? Doğrudan da bu, həqiqətən də, bu ən azından acaba sualı gəlməlidir ki, doğrudan mı belədir? Amma gördüm ki, maraqlı deyil. Ona görə mən ümid edirəm ki, mən Allaha təvəkkülləm ki, biz inanıram ki, Allahın gücü və ədalətini özünü bura, gücünü bura göstərəcək. Tez bir zamanda nə vaxt olacaq Allah bilir, doğrusunu Allah bilir. Bu saxtakirlər tutulacaq və bu saxtakirlər dəstək olan kimlər varsa, mən əminəm ki, hamısı məsuliyyət cəlb olunacaq. Çünki bu, cinayətin gizlədilməsində gətirib çıxarır. Əgər doğrudan da qızın valideynləri bunları gizlədirsə, yalan danışmaları, oturulan yalan danışmaları bizə çox qaranlıq qalan şeylərdən xəbər verir. Nəyə görə? Siz düşünün də. Mən buradan, məni dinləyənlərdən xahiş edirəm. Düşünün, nəyə xidmət edir bu yalan danışmalar? Bu faktlarla sizə göstərəcək, həmin video lentləri sizə göstərəcək. Burada isə yalan, burada deyir, sonra onu danırlar. Bunlar nəyə xidmət edir? Bunlar xidmət edir ki, artıq mən ilə başa düşürəm ki,
asılmasına, əsl cinayətkarın asılmasına maraqlı deyillər. Ona xidmət edir. Həmçinin vaxtilə bizim evimizə hücuma çəkiblər. Hücum çəkmişlər o valideynlər planlı şəkildə. Biz onun planlı olduğunu təsdiq elədik ki, bu valideynlər polis rəisinin dəstəyi ilə bizim evimizə hücum çəkib və telefon danışıqlarında qonşular eşitmişdi ki, dediyiniz kimi elədik, getdik, gəldik. Video görüntülər də var idi orada, bizim həyətdə video kamera da var. Bugün o videoların bir hissəsəlimizdə var. Yəni bu hücum çəkdilər və bunu biz onu Toğuz məhkəməsinə verdik, bir niyyətlə verdik ki, bunların arxasında duran qüvvələr iş olmasın. Çünki biz bilirdik ki, Toğuz məhkəməsi onu heç eləməyəcək. Həqiqətən də heç eləmədi. Heç eləmədi belə ki, məhkəmədə istədilər işə xitam versinlər. Bizim oradakı vəkillə, əlavə bir vəkilimiz var orada, video lenti məhkəməyə israrla göstərdikdən sonra məhkəmə gördü ki, doğrudan artıq dana bilmədi ki, doğrudan bura cinayət olunub sinayəyə qarşı və bu gün o məhkəmə açıqda qaldı. Heç bir məhkəmə haqqında tədbir görülmür. Nətərzən məhkəmə açıqda qaldı. Məlumatımız yoxdur bu haqda. Vaxtda məlumatımız yoxdur, bu saat bilmirəm necə olub. Məhkəmə bağlayıblar, bizim xəbərimiz yoxdur işlərin. Mən də deyirəm ki, bu məhkəmələrin hamısı qaldırılacaq. Bunların hamısı görə məsuliyyət daşıyacaqlar. Qızın valideynlərinə buradan səslənirəm. Bu cür davranışlarla artıq özləri fikir edirlər. Nəyə görə yalan danışırlar? Nəyə görə qızının əsl qatilinin tapılmasından maraqlı deyillər? Çünki bunu deməyə bizim əsaslarımız var. Bu o faktları göstərim sizə, baxarsınız o video linklərə görəcəksiniz ki, bizim deməkli yolunu verərsiniz. Çox xahiş edirəm. O həmin hissələri sizə göstərərik, baxarsınız sonra. Sadəcə öz danışıqların içindən bunları seçmişik. Öz danışıqların içindən. İndi görün bizim, baxın, bunlar burada bu yalanları danışırlarsa, ayın dedi ki, polis rəis, bunu özləri də inanın Allaha, inanın Allaha ki, özləri demişlər kənd camatına, kənd camatını şəxsən mənim özümə də, mən ayın 10 gün kəndə gedəndə dedilər ki, gəldilər kənd camat, bir-iki qadın da var idi, adam da var idi. Dedilər, Şərifin bibisi də gəldi mənə bunu deyib, Şərifgilə deyib ki, polis rəisi deyib ki, qızın günəyindən qız tapılmamışdan 3 gün öncə gəlib polis rəisi bunlardan soruşub ki, qızınız tanınmaz halda olsa, belə bir hal, vəziyyət pis olsa nəyindən tanıyarsınız? Yəni, burada sual ortaya çıxmırmı ki, bu meyit polis rəisinin əlində olub, 3 günə bax. Çünki tanınmaz halda olduğunu sübutunun göstəricisidir. Bugün Şərifkinin danması da mən sizə o yalanları deyəcəm ki, harada yalan danışıb. Onlara baxdıqdan sonra görəcəksiniz ki, baxışı buna deyirlər ki, bizə belə bir söz deyilməyib. Bunu artıq fikirləşməyə ehtiyac yoxdur ki, çox dərin fikirləşməyə ehtiyac yoxdur. Çünki bu yalan danışmalar burada yalan danışılır. Amma dediyim kimi, deyirlərsə ki, o da ən azından pis halda ilk deyirlər ki, bizə meyit tapılandan sonra deyib. Bu onu göstəricisi, bunlara zaten bu söz deyilir. İndi söhbəti dəyişirlər sadəcə olaraq. Söz deyilir. Sadəcə olaraq bunlar, heç bir polis rəisi düşünürəm ki, meyit tapılandan sonra gəlib sual verməz ki, qızınız tanınmaz halda olsa nəyinə tanıyarsınız? Meyit ortadadır. Bir də ki, bir şey qeyd eləmək istəyirəm. Bu yaxınlarda Nərminin valideynlərinin çıxışları oldu. O çıxışda Nərminin anası belə bir ifadə işlətdi ki, qana qanla cavab verəcək. Onların da uşaqları Nərmin yatdığı yerdə yatacaqdır. Biz sözü düzü bu ifadəni onun öz ifadəsi olduğuna inanmırıq. Düşünmürük ki, bu onun öz ifadəsidir. Biz bunu bu cür qiymətləndiririk, ola bilsin yanılırıq. Amma bu cür qiymətləndiririk ki, Nərminin valideynlərinin dili ilə bu cinayətin arxasında duran şəxslər bizə hədə gəlirlər. Bizim evlatlarımızdan, özümüzdən bizə hədə gəlirlər. Və bizi susmağa təhrik etmək istəyirlər. Biz onları özümüzü tutub deyirik ki, bu haqq yoludur. Bu haqq yolunda ölüm də olar, itim də olar. Yetər ki, biz haqq yolunda olaq. Əgər biz iynənin ucu qədər şübhəmiz olsaydı, ilkinin bu işdə əli var. Nəyin bahasına olur olsun, ağır da olsa belə, bir an olsa biz ilkinin yanında olmazdıq, qarşı tərəfdə olardıq. Burada vaxtilə bizim özümüz də şəxsən qeydən keçib, Nərmin üçün susma deyən bir şəxslərdən bu gün də həmin sözü deyirik. Bugün də Nərmin üçün susma və əlavə olaraq İlkin üçün susma. Xahiş edirik bu məsələ ilə bağlı. Söz haqqı olan, bugünə kimi ictimaiyyətdə kim deyirsə mənim söz haqqım var, onlardan xahiş edirəm. Söz haqqı olan gəlsin sadəcə məhkəmədə iştirak eləsin. Ədalət öz gözündən görsün. Bir də işin içində olan materiallar, işin içində olan vəziyyəti öz gözündən görsün. Əgər İlkin cinayətkardırsa, bunu öz gözlərlə görsün. İlkin cinayətkar deyildi, onun üstündə şər atılarsa, onu da öz gözündən görsün. Materiallar onu deyəcək, vəkillərin çıxışı, vəsaitlərin təmin olunub və olunmaması, bunu hər şeyi deyəcək. Allah rızası üçün deyirəm, söz haqqı olan bir şəxs, burada maraqları ancaq Allah rızası üçün deyirəm. Bir də dövlətimizin mənafeyin qorunması şəxsindir ki, hansındır ki, deyirik bizim müəyyən hər bir şəxsin bu üzərinə yük düşür. Bugün söz haqqı olan insanlardan xahiş edirəm ki, bugün bəli üzərinizə müəyyən bir yük düşür. Həm biz xahiş edirik sizdən, həm də özünüzün üzərinə bir çiyinlərinizə yük düşür ki, bugün müəyyən sözlər haqqınız olub deməyə. Bugün gəlin o məhkəmədə iştirak edin, məhkəmə açıq məhkəmədə.
Düşünürəm ki, bu sözümüzdən sonra məhkəməni bağlamayacaqlar. İnanmıram ki, bu şeydən sonra düşünsünlər ki, ola bilər, o da ola bilər. Amma məhkəmə açıqdır. Gəlsinlər, məhkəmədə iştirak eləsinlər, məhkəməni öz gözlərinə görsünlər. İmkan verməsinlər ki, burada iki dənə haqq tapdansın. Birinci haqq, Nərmini qətlə yetirən qaçıb gizlənməsin və Nərminin ruhu şad olsun və onun olan haqsızlıq üzə çıxsın. İkinci haqq isə ilkinə olan haqsızlıq üzə çıxsın. Mənim balamı İlham Əliyev. Büyünü mən getdim, Allah'a da olsun. Knopkiyodan bası 3 gündə tapılmalıdır. Səhər işdən yuxusuz, acısız. Durdum, getdim işə. İşdən də gəldim, saat 7 yox idi. Dedilər, uşaq çıxıb. Hani, haradan çıxdı bu uşaq? Ha? Haradan çıxdı?